Salam uşaqlar, biz bugün sizə dimin yeni buraxılışında düşmüş sualın izahına baxacağıq. Sualda bizə B cisminin başladığı koordinat başlanğıcını bizdən soruşur. Biz suala baxaq, baxın, həm A cismi, həm B cisminin qrafik formasına baxsaq, hər ikisi də xəttidir. Bu bizə göstərir ki, hər ikisi də düz xətli bərabər sürətlə hərəkət edir. Birinci A cismindən başlamağımız məsləhətlidir, çünki koordinat başlanğıcının 0 olduğunu bilirik. Demək, düzxətli bərabər sürətli hərəkətdə V-nin düsturunu biz x çıxaq x0 bölək t düsturu ilə həll edirik. VA-nı tapmaq istəsək, VA-da x çıxaq x0 14 metrdir. 14 bölünsün 2 saniyə müddətində bunun getdiyi bu cismin hərəkət sürəti 7 metr bölək saniyədir. Və bütün müddətlərdə də 7 olacaq. Baxın, bizdə hansı saniyədə soruşur? 6-cı saniyədə soruşur. İstəyir 6, istəyir 7, istəyir 3-cü saniyə olsun, heç bir fərqi yoxdur. Bərabər sürətli hərəkət olduğuna görə sürətimiz 7 metr bölək saniyə olaraq qalır. VB-ni tapmaq istəsək, x çıxaq x0 bölək t, x-imiz 14-dür, x0-ı biz bilmirik. 14 çıxılsın x0 bölünsün 2. Bu şəkildə qalır. Daha sonra x-a-nı tapmaq istəsək, x-a bərabərdir x0 plus VAT. Bərabər sürətli hərəkətdə koordinatın düsturu. Bərabərdir x0 0-dır. Ona görə yazmağımıza gərək yoxdur. VA-nı biz nə tapmışıq? 7 vurulsun T. Hansı saniyədə istəyir? 6 saniyə müddətində. 7 dəfə 6 42. X-a-nı tapdıq. XB-ni tapsaq, x0 plus VBT bərabərdir. Plus yazmamızın səbəbi hər ikisinin istiqaməti yuxarı OX istiqamətində gedir. X0-ı bilmirik, plus VB-ni nə tapdıq biz? 14 çıxaq x0 böl 2 vurulsun 6. Burada ixtisar gedir, qalır burada 3. İndi bunun həllərinə baxsaq uşaqlar, x0 xb bərabərdir x0 plus 3 dəfə 14-ü 42 çıxaq 3x0. İndi bizə deyir ki, A4 müşahidə başlayandan onlar arasında olan məsafəni deyir hesablayın. Demək, x artıq xb nə verib bizə? 4 metr. Bərabərdir 4 metr. X-a-nı nə tapdıq biz? 42 çıxaq xb-ni nə tapdıq? x0 plus 42 çıxaq 3x0 bərabərdir 4. Baxın, 42-lər ixtisar gedir. 3x0-dan x0-ı çıxsaq 2x0 bərabərdir 4-dən. Buna ayrıq qarışmasın. x0 bərabərdir 2 tapdıq. Demək ki, bizim koordinat başlanğıcımız B cisminin 2 metr olur.